Dilaxur çərşənbənin səhəri Lənkəran çayın sahilinə gələn rayon sakinləri bu dəfə də ənənələrinə sadiq qalıblar. Baxmayaraq ki, hava bir qədər yağışlı və çiskinlidir. Bu, insanların, yerli adamların bir daha öz folkloruna, mədəniyyətinə, milli adət ənənələrinə sadiq olduğunu nümayiş elətdirir. Deyirlər ki, Tanrı ilk olaraq suyu yaradıb. Buna görə su müqəddəslik, paklıq rəmzidir. Qədim miflərdə arzularını axar suya danışmaq, baharın ilk suyunu evə gətirmək kimi ayinlərdə var. Bu bardaqda su götürürük, aparıq evə, evin dörd bir küncünə səpirik, həyətə səpirik, sonra vurub sındırıq bunu. Bunu sındırın. Köhnə ildə qalsın bütün nə varsa hamısı. Həm də nəsə çatışmırsa sındırırsan ki, bu il sındı, gələn illəri yenisi olur, yeni gəlir. Xüsusilə bayram günləri müqəddəs bilib, qüdrətinə inanaraq insanlar su üstünə gedər, əl üzünü yuyar, köhnə geyim əl yaylıqlarını axar suya ataraq ilin xoş gəlməsini diləyərlər. Bayramınız mübarək olsun. Necəsiz? Gördük suya siz üzərik və digər nəsə bir şey atdınız. Nə ilə bağlıdır bu? Arzularımız çin olur. Yəni, ilbəylə hər il gəlirik, yaxşı olur. Ruzulu, bərəkətli, can sağlığı. Bayram günü subay qızlar bulaqdan su götürər, dinməz-söyləməz evə gətirərlər. Bu da lal su adlanar. Salam, bayramınız mübarək, bayramın mübarək qızım. Qızımız nədənsə cavab vermədi. Niyə cavab vermədi? O niyə cavab vermir? Çünki bizim ənənəmizdir. O evə gedənə qədər niyyət eləyib ki, danışmayacaq. Evə geçsin, niyyəti qəbul olsun, sonra danışacaq. İnşallah, niyyətinizi qəbul eləsin. Bu da belə bir gözəl adət ənənə və ayinlərdəndir ki, insanlar buna da çox inanırlar. Niyyətləriniz qəbul olsun. Bir də bayramınız mübarək. Sağ olun. Mən blogerəm. Azərbaycan gözəllikləri haqqında da çəkib paylaşıram. Novruz gözəl bayramdır. Ailələr adət-ənənələrini yerinə yetirir. Çaydan su götürdük. Bütün ailə əl üzünü yuyub yeni həyata başlayacaq. Bu çox qeyri-adi və gözəldir. Bardağa da su götürmüşü, evə səpirir, uşaqlara səpirir, pəncərələr səpirir, aydınlıq olsun, yaxşı olsun. Suya da gətirir, zora niyyət tuturur ki, xəstə olmayaq. Bu ilki Novruz günləri qalib Azərbaycana başqa ovqat yaşadır. Bu il daha qüruru şəkildə gəlmişik. Bəli, sevizli şəkildə torpaqlarımız tam azaddır və gözəl bir dövlətin, necə deyirlər, nümayəndələri, fəxr eləyik. Bayramımız mübarək. Su üstünə getmə mərasimi günorta saatlarına kimi davam edir. Arzu və diləkləriniz çin olsun. Novruz bayramınız mübarək. Pərvanə Nəhmədqızı, Rəşidə Zülfüqarova, Rövşən Məmmədov, ASTV Xəbər.